Her vaktiniz hayır olsun millet. Her vaktiniz hayır oyun severler. Her vaktiniz hayır. Güzel, yaxşı insanlar. Far Cry 4 Yeltsin sərgüzəştləri. Yəni birinci bölümdə mən demişdim ki Dalina vadidi, evadi və yəsə şey demişdim. Nə demişdim? Ay Allah Dalina. Neyse səhv tərcümə demişdim. Sonra indi girdim baxdım. Dalina demək ki vadi deməkdir. Vadi, ingilis vadi, insan deməkdir. Vadi deməkdir. Belə, Dalina 7, yəni Yetinin vadisi, yəni qar adamının vadisi. Okey, qaldığımız yerdən bölümümüzə davam eləyək. Elə içəri. Peki, Rasiyada dilər sənət olsun bizlədi. Satdıq, nəsə var bizdə. Sataq, yox, sattıq. Danışa bilirəm, Да, кто это? А, штрям. Чего? Как тебе мой вчерашний отряд спасателей? Охренительно. Ты кто такой? Кто я, не важно. Важно, что у меня твой друг, и я собираюсь его убить. Ты о ком? Какой еще друг? У нас твой пилот. Тот, которого мы сбили. И что тебе надо? Что мне надо? Мне нужен ты. Приходи за своим другом, и я оценю, достоин ли ты внимания, Елунка. А если я не приду? Тогда пилот умрет. Он... Вот херня. Эштмирам, не дир, эштмирам, дир, вот как он. Везире, сапин, эштмирам, он уйдет, эштмирам. Нейсе. Bir dəqiqə. Girim, mənə lazım olan silahı götürün. Dəxilci silah var. Okey. Pistolet. Оружие. Уникальный бомбу götürün. Okey. Уникальный başqa nə var? Var. Silahdan da ki güclü silahlardan açıq olun. Səhvələrimizi bayaq avtomatları götürmüşdük bayaqdan birinci bölümdə. Ait mənə kurş dilli silah lazımdır. Hatta kurş dil verir de kurş dil. Hələ ki onu götürürük, hələ ki. Okey. Aaa! Deməli, kartaya giririk. Karta M'di, biz bura getməliyik. Bura getməkdən də ötürü. Minimik başımıza. Solda xərtəni düşünürüz, metri göstərir. Hədəfə yaxınlaşdırıca destinəşi təhlükəsində yaxınlaşdırıca. Metri azalır. 120, 210,
50 saat şekilde. Sakit getirik arkasında. Oy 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 oy. Başına tam da gözler beğendim. Обыскать всё. Bütün masasıydı, orada bir navik alabilirdim. Tabi dediğim sizden sonra biraz oynadım. Yani bir sek etmemişim, ekti yerim bir sek etmemişim. Orada bazı yerler var, o var bir şeylermiş ha. Bazı yerler var. Üstüne orada bir şey var. Yerler var. Yani bir sek etmedim, bazı yerler var. Şimdi navikleri aslında unuttum, biraz oynadım. Bir sek etmedim. Misyonu birlikte gezeceğim. Aha, deməli pilotu orada saxlayırlar. Gördüyün kimi pilot orada. Görmez. Üstüme gelmedi da. Madem geldim, üstüme niye gelsin? Sandım ama aslında sniper bizde SV'de olmalı. Anladım. Baş gitti ya. Okey, üstülerimiz size ne var? Ne varsa gelme, götürek. Gelme. Bu arada yalnız için salladım. Lazım idi bize.
Baş çoxa çıxdı, əzizlərim. Başdan necə vurdusa silahın qondağı ilə, arxası ilə, yəni dirsəkliyi ilə. Uydum da bir söz. Dalina 7. 7'nin vadisi. Yəni qar adamının vadisi canım mən. Qar adam 100% qarlandı. Gördünüz, görürsünüz. Gəlir. Где мои вещи? 6446 метрден сервисный хүндрэлтэй 1788 Orkan'ın birden karadan tutsa Deli olursa Neyse yok Ses iştirsiniz Ben ses iştirdim Ben ses iştirdim Resk çıksa korkmayın İşti ses, işti ses Görürsünüz ki, qar adamı yiyir sümükləri Tövbəyir, hamısı insan sümükləri Eyvan, insan, qarışıq sümükləri Deyə yenə kimsə gəbərdir, səs gəlir, çıxır Qorxuram, üstümə gəlmə Aha, bax, burada sümək sarılam O, yiyir Это что за херня? Это не херня, это просто еды. Я не как просто отсюда ракара. Эх, была бы сейчас веревка и кошка. Ага. Или вообще... İpinə şey olardı, koşka, koşka da bir sizə nədir, o ipi tutulduysanın göyə, ağızlığı olurub, ona deyir. Ona deyir, bravo. Korkuram hemen. Gedə, ehtiyatla gedə. Səsi gəldi, səsi gəldi. Səsi gəldi, bir tam səsi gəldi. Salam. Neymiş? Söz. Ay, biz oraya gidelim. Oraya gidelim. Derdimizi kimə deyəyik? Görsə
ağzıma qar yağır. Bura of. Gəl də, gəl. Gəl. Gələ bilmirsən. Ay Allah, ay Allah. Nə oldu? Gələ bilmirsən. Gəldə, tıxınç atmadı, girməyə bilir. Qalbi. Həla, ağzıma girim, çıxın, həla. Ay geldi. Biz haradayız, kartdan baxın. Ooo, biz burada yerbinəyik. Dela dren. Нужна подмога. Подмога lazım. Qordan düşmür, düşmür. Neden düşmür? Kırlan var, böyle. Kanatlar var. Aşağıda düşmənləri görürsün. Yumin adamları.
Beşlerin... Aaa beşlerin biri mi attı? Kabinanı vurdu ama. Oy yavaş yıkılmıştım. Yavaş. Ты думаешь, пробудившийся уже доел? Может, он сначала отбивает мясо, чтобы было нежнее. Следующие жертвоприношения ставим ему немного соли. Думаешь, что... Ищите везде! Мы чуем твой страх, чужак! Твою мать, слинял! Götürəcəm ki, вы автоматически забираете добычу во время совершения выстрела. Öldürdüyüm vaxt bıçağını öldürmürəm. Da onun üstündə bir də əyli baxdım. Bir dəfəlik üstündə nə var? Qurulmuru, nə bilim. 5-25-i avtomatik olaraq qaqanın cibinə gəlir. Qaqanın cibinləri nə isə. Aha. Bu yeşiyin bir axarı. Burada yeşik göstərirəm. Biri budur. Okey. Bu yeşik yan. Bu yeşiyi də böyürdə göstərir. Okey. Bu da göstərir. Bunda, bunda deyil. Bizdən. Ha, bunun üstündədir onun. Yüzdəyiz onun üstündə. Ha? Okey. Səndən nə çıxıramsın götürün, qənimət Maşın zadı yox, elə burada olur ki. Nədə göstərdiyi da? Nida nədir, nidanı da deyək. Keçək də o nidanı. Nə olar? Thank you.
отсюда. Belə əzizlərim, ikinci bölümün də sonuna gəldik, çünki yenə bir dənə missiya keçdik, hər missiyada bir bölüm çəkəcəm. Laq 20 seyir olsun, 30 olsun, məcburam belə edeyim. İkinci bölümü də yekunlaşdıraq, belə gözəl mənzərənin qarşısında. Özünüzə yaxşı baxın, üçüncü bölümdə Allahın izniyle görüşərik, Allah'ın manda, hələlik.